Sentyabrın 27-sindən Ermənistan təcavüzü nəticəsində mülki əhaliyə, dövlət əmlakına, infrastruktur obyektlərinə, sahibkarlara dəymiş ziyanın qiymətləndirilməsi və aradan qaldırılması məqsədilə yaradılmış dövlət komissiyasının növbəti iclası keçirilib. Başnazir Əli Əsədovun sədirliyi ilə keçirilən iclasda komissiyanın üzvləri erməni təxribatı nəticəsində dağıntıya məruz qalmış şəhər və rayonların icra hakimiyyəti başçıları və digər rəhbər şəxslər iştirak edib. İclas zamanı dəymiş ziyanın qiymətləndirilməsi, ilkin yardımın göstərilməsi, qismən ziyan dəymiş və tam dağılmış tikillərin bərpası və təmiri ilə əlaqədar son vəziyyət barədə hesabatlar dinlənilib. Vətəndaşların əlavə müraciətlərinə baxılması, qiymətləndirmə prosesində şəffaflığın təmin edilməsi, təmir və bərpa işləri ilə bağlı tapşırıqlar verilib.